Sabahınız xeyir olsun, hörmətli tamaşaçılar. İTV Xəbərin bugün olan ilk buraxılışını təqdim edirik. Studiyada Elnarə Məmmədlidir. Bugün Azərbaycan Avropa İttifaqı ölkələrinin, eləcə də 100 milyonlarla insanın enerji təhlükəsizliyində mühüm rol oynayır və Avropa üçün qiymətli tərəfdaşdır. Bunu 9-cu Qlobal Bakı Forumu ilə bağlı keçirilən briefingdə Bulqarstanın sabiq prezidenti Rosen Plevneliyev deyib. Onun sözlərinə görə Azərbaycanın bir neçə ilin inkişaf planları var və bu planlar heyranlıq doğurur. Briefingdə həmçinin bildirilib ki, gündəmdə olan digər mühüm məsələ isə Qarabağın bərpasıdır. Azərbaycanın doğru strategiyası var. Siz 10 il öncəki Azərbaycana baxaraq bunu aydın görə bilərsiniz. Azərbaycan bərpa olunan enerji sahəsində ciddi işlər görür və bu istiqamətdə ölkənin böyük potensialı var. Enerji resursları məsələsində inteqrasiyaya önəm verilir. Məsələn, enerjinin çatdırılması məsələsində Gürcüstanla inteqrasiya və bu ölkənin prosesə cəlbi, Bulqarstanla və həmçinin digər ölkələrlə əməkdaşlıq. Həmçinin Avropanın enerji təchizatında qeyd etmək istərdim. Azərbaycan enerji təchizatı ilə bağlı sualın həlli məsələsində vacib partnyordur. Biz Azərbaycana etibarlı, davamlı enerji tərəfdaşı olduğuna görə təşəkkür edirik. İnsanların öz torpaqlarına, öz evlərinə qayıtması vacibdir. Bugün Qarabağ bölgəsinin gələcək inkişafına əngəl törədən ərazilərin minalardan təmizlənməsi ən çətin məsələdir. Buna baxmayaraq, Qarabağda artıq uğurlu inkişaf başlayıb. Bu bölgə bir çox iqtisadi sahələrdə, o cümlədən enerji sahəsində inkişaf potensialına malikdir. Ümid edirik ki, bərpa prosesi həm enerji, həm də digər sahələrdə dayanıqlı inkişafa gətirib çıxaracaq. Qeyd edək ki, bugün 9-cu Qlobal Bakı Forumu işə başlayır. Forumda 53 ölkədən 400-ə qədər nümayəndənin, o cümlədən dövlət və hökumət başçılarının gənc liderlərin iştirakı nəzərdə tutulur. Davam edirik. Türkiyə PKK terror təşkilatı ilə bağlı narahatlıqlarında haqlıdır. Bunu NATO baş katibi Jens Stoltenberg, Alyansa Müdafiə Nazirliyinin görüşü öncəsi açıqlamasında deyib. O çıxışında Ukraynaya yardım məsələsinə də toxunub. Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğan, İsveç və Finlandiya terrorizmlə mübarizədə qətiyyətli addımlar atmayınca ölkəsinin mövqeyinin dəyişməyəcəyini deyib. NATO üzv ölkələrin müdafiə nazirləri Brüsselə gəlib. İclas öncəsi jurnalistlərə açıqlamasında Ukrayna məsələsinə toxunan hərbi ittifaqın baş katibi Jens Stoltenberg bu ölkəyə yeni hərbi yardımın ayrılmasının vacibliyindən danışıb. Finlandiya və İsveçin Alyansa üzvlüyü müraciətinə gəlincə bu məsələdə Türkiyənin narahatlığında haqlı olduğu bir daha diqqətə çatdırılıb. Turkey, an important ally, has expressed some... Türkiyənin təhlükəsizlik narahatlıqları əsasən terrorla mübarizə ilə bağlıdır. Düşünürəm ki, onların bu narahatlıqları haqlıdır. Mən Finlandiya və İsveçdən təhlükəsizlik məsələlərinin həlli üçün Türkiyə ilə işləməyə və bəzi tədbirlər görməyə hazır olduqları ilə bağlı gələn siqnalları da alqışlayıram. Ankara isə konkret addımlar atılmasını gözləyir. Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğan ölkəsinin məsələ ilə bağlı mövqeyini bir daha təkrarlayıb. İsveç ve Finlandiya terörle mücadelede net, somut ve kararlı adımlar atana kadar duruşumuzu kesinlikle değiştirmeyiz. Yeri gelmişken Türkiye Prezidenti ile NATO'nun baş katibi arasında telefon danışığı olup söhbet zamanı İsveç ve Finlandiya'nın NATO'ya üzülüyle bağlı müraciətleri müzakir olunub. Recep Tayyip Erdoğan Türkiye'nin bununla bağlı narahatlıklarını aradan kaldıracak adımlar atılmalı olduğunu bir daha Jens Stoltenberg'in dikkatine çatdırıb. Akıncı pilotsuz hücum aparatının yeni raketinin ana sınağı uğurla nəticələnib. Çorludan havaya qalxan Akıncı müəyyən edilmiş hədəfi raketlə məhv edib. Qeyd edək ki, Akıncının ixracı ilə bağlı 3 ölkə ilə də müqavilə imzalanıb. Və sonda Qarabağ bölgəsinə sərnişin daşıma fəaliyyətinin genişləndirilməsi çərçivəsində iyunun 25-dən etibarən Bakı-Füzuli-Bakı şəhərlər arası müntəzəm avtobus marşrutu istifadəyə verilir. Reyslər həftədə bir dəfə olmaqla şənbə günləri təşkil ediləcək. Belə hörmətli tamaşaçılar, bu saatdan sizə çatdıracağımız xəbərlər bunlar idi hələlik.